Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huve hayru nasirin ve mu'in. Allahümme salli ala Muhammedin ve ali Muhammedin ve accil faracahum. Geçen sohbetlerimizde devranı cahiliyette yaşayan Arapların bir pis xisletlerine işare elədim. Ve o ibaret idi bundan ki onların içinde bu mesele resm olmuştu ve buna amel edirdiler. Yani o ibaret idi bundan ki kız uşaqlarını diri diri toprak altında bastırırdılar. Elbette dedik ki Kur'an bu işi şiddetle mahkum eləyir ve onların bu işini çok batıl ve pis bir iş bilir ki buyurur ve izel mev'udetu su'ilet, yani kıyamet günü bu diri bastıran kızların qətlindən sizden sual eləyəcəklər ki bunların illəti neydi, sebep neydi, bu kız uşaqlarının günahı neydi ki siz bunları bu cür diri aparıp toprak altında bastırdınız. Bunun sebepleri var idi ki özlerine bir illet ve sebep bilirdiler ki bu haqda bir qissəyə ve bir büyük bir hadiseye ki doğrudan da insanın ürəyinə ot vurur ve her insanı azada bu hadisi ve bu qissəni eşidəndə cidden narahat olur. O Qeys ibn Asim'in oğullu ki 12-13 tane kız uşağı çaldı ona vermişti. Onların hamısını öz eliyle diri diri aparıp toprak altında bastırdı. Bunun o hadisini ve tarihini xidmətinizi arz elədik ki Peygamberin xidmətində bir hadisəni, bir cəreyanı ve bir hadisəni mətrə eləyirdi ki mən bu kızımı bu cür bastırdım. Elə ki bu sözü başa çatdırır, Peygamber ağlamağa başladı, şiddetle ağladı ve çok müteessir oldu bu Qeysin bu pis işinden. Oradaydı ki Peygamber buyurdu inne hazihi leqasvetun ve men la yerham la yurham. Belenci bir iş hikayet edir insanın ürəyinin bəhliğindən ki belenci bir insanın ürəyi daşdan da bərkdir. Nə cür olar ki insan öz can ciyərini, öz uşağını, öz gözəl gül kimin balasını öz əli ilə aparıb diri diri toprak altında bastıra. Mən la yerham la yurham. Her insani ki bir başkasına, öz evladına rəhm eləməyəm, ona rəhm olunmaz. Yani belenci bir şəxsiyyətlər, belenci bir insanlar heç vədə Allah'ın rəhmətindən bərxurdar olmazlar. Allah'ın rəhməti belenci bir insana çatmaz. Ona göre lazımdır bizler de birbirine rəhm eləyəğin ta Allah da bize rəhm eləyə. Biz evlatlarımıza, uşaqlarımıza, yoldaşımıza, qonşumuza, dostumuza, tanışımıza gərək rəhm eləyəğin ta Allah da bizlərə rəhm eləyə. Əgər biz bir-birimizə rəhm eləməsək, müsəlləmdir Allah'ın rəhmətindən uzaq düşərik. Pəs bir səbəbi buydu ki, onlar dedilər, çün qız uşağı eləyə bilmir öz qəbiləsindən difa eləyə və nəhayət dərəcədə əsir olur. Əsir olandan sonra o qəbilənin kişilərinin əlinə düşür və gedir onlardan evlad sahibi olur və çox vaxt daha istəmir qayıda gələ öz evinə. Ona görə də bu qız sahibləri, qızın ataları bu fikrə gəldilər. Bu təsmimi tutdular ki daha bundan bu yana bizə lazımdır ki qız uşaqlarını öldürəğin. Bir illət və bir səbəb belenci bir səbəb idi ki o cinayətə əl qoyurdular. İkinci səbəb ki qız uşağına pis gözünlə baxırdılar və aparıb öldürürdülər. İlləti buydu.
Dedim xidmətlərinizə ki, bunların əksəri günləri dava ilə, mərəkə ilə, müharibə ilə, toqquşma ilə geçirdi. Əslən bu bədbəxtlərin vaxtı olmurdu ki, gedələr, ticarət eləyələr, işləyələr, maaş da alırsa gedələr. Bunlar elə həmişə bir-birinə dava edirdilər, müharibə edirdilər. Vaxtları yox idi, iş da alırsa getmirdilər. Və ona görə də iqtisadiyyat cəhətindən, mali cəhətindən, pul cəhətindən məziqədə idilər, əziyyət olurdular və təzyiqdə idilər. Neynəsinlər ki, öz ailələrini eləyə bilsinlər, cavab versinlər? Deyirlər, pəs yaxşı budur ki, biz elə qız uşaqlarını aparıb öldürəğən, aradan aparağın, ta evladlarımız azala və eləyə biləğən biz onların xəşlərini verəğən. Amma Qur'an həm o ikinci illəti məhkum edir, diri-diri bastırmağı və həm də bu cəhətdən ki, iqtisadi cəhətindən, mali cəhətindən özlərini təzyiqdə görürlər, aparıb uşaqlarını öldürürlər. Qur'an bunu da məhkum edir. Qur'an bütün sahədə bu iki dənə illəti qəbul eləmir və onların bu pis işlərini məhkum eləyir. Qur'an buyurur: وَلَا تَقْتُلُوا أَوْلَادَكُمْ خَشْيَةَ إِمْلَاقٍ نَحْنُ نَرْزُقُهُمْ وَإِيَّاكُمْ إِنَّ قَتْلَهُمْ كَانَ خَطْأً كَبِيرًا. Öz evlatlarınızı fəqirliğin, pulsuzluğun qorxusundan öldürməyin. Biz onlara ruzi verərik, biz onları idarə eləyirik. Müsəlləmən onları öldürməklik çox böyük bir günahdır. Qur'an bu işi məhkum eləyir. Allah hər kəsə evlad verir, onun ruzisinin zəminəsini özü fərahəm edir, özü təşkil edir. Amma hansı qəbilələr bu işlərə çox əl atırdılar? Ən birinci qəbilə ki, bu işə, bu cinayətə əl attı və bu işə baş qoydu, ibarət idir qəbilə-i Bəni Təmimdən. Qəbilə-i Bəni Təmimin rəisi, böyücü sərkərdəsi Qeys ibn Asim idi ki, onun o qissəsini və vəziyyətini xidmətinizə çatdırdım. Çünki görürdü, qızları əsir olurdu və nəticətən düşmənlə izdivac eləyirdi və öz evlərinə qayıtmağı qəbul eləmirdi. Qeys beləncə bir cərəyanları görəndə Qeysə gəlirdi, çox çətin, narahat olurdu və özü ilə əhd bağladı ki, ondan o yəni öz qız uşaqlarını bir-bə-bir öldürə. Liza beləncə bir işləri gördü və bu rəsm yavaş-yavaş başqa bir qəbilələrin içində də rəvac tapdı. Məsələn, Bəni Əsəd qəbiləsi kimin və ya Bəkir ibn Vailin qəbiləsi də bu ədəti Qeys ibn Asimdən öyrənib, bunlar da o adətə və o rəsmə əməl elədilər. Burada bir sual gəlir qabağa ki, aya bütün o zamanda qəbilələr elə beləncə bir işi görürdülər, ya xeyr, bəzi bir qəbilələr belə bir işi çox qəbih və pis və böyük bir günah bilirdilər. Bəli, hamı qəbilələr bu işə əl qoymurdular, beləncə bir işin haqqında qədəm götürmürdülər. O cümlədən birisi, məsələn, böyük bir şəxsiyyətlərdən birisi ki, beləncə bir işləri çox qəbih bilirdi, o ibarət idi Əbdülmutəllibdən, yəni Peyğəmbərin böyük babasından, Peyğəmbərin atasının atası beləncə bir işləri məhkum edirdi, bəyənmirdi, qəbul eləmirdi və bu xəsiyyətlərlə, bu ədətlərlə müxalifət edirdi. Qur'an-ı Məcid mütəəddid bir yerlərdə beləncə bir rəsmiləri, adətləri məhkum eləyibdir ki, ayələrini xidmətinizə oxudum. Və belə Surə-i Təkvirdə ki, buyurur və izəl məvudətü suilət bi əyyi zəmbin qutilət.
o kızları ki diri diri toprak altında bastırılanır, onlardan sual ederler ki hansı günaha göre siz bu uşaqları öldürürsünüz? Bu bir mətləb. Bundan sonraki mətləbimiz ibarətdir bundan. Ərəblər ki İslamdan qabaq yaşayırdılar Hicaz məntəqəsində, Ərəbistanda, onlar mübtəla olmuşdular böyük bir xurafatlara, çoxlu bir xurafatlara etiqadları var idi. İcazə versəz, bir sıra o xurafatlardan mən sizin xidmətinizə sayam. İslam Peyğəmbərinin böyük iftixarı buydu ki, öz vaxtında Peyğəmbərçiliyə çatandan sonra gəldi bu pis xislətlərlə, xurafatlarla, əfsanə və xiyal və vəhmiyyatla mübarizə elədi. Və buyurdu, ay cəmaət, ay insanlar, mən buna xatir gəldim ki, bəşərin, insaniyyətin, bəşəriyyətin fikrini təqviyyət eləyəm. Onların elmini yuxarıya aparam. Onları cəhlidən, xurafatdan, budpərəstlikdən uzaq elətdirəm. Mən buna görə məbus oldum. Mən buna görə Peyğəmbərçiliyə çatdım ta xurafatla mübarizə eləyəm. Numuneyi ərz eləyim xidmətinizə. Peyğəmbərin yeganə evladı ki oğuluydu ki hicrətdən sonra Allah Teala bu uşağı ki Allah Teala Peyğəmbərçiliyə çatandan sonra bu uşağı yəni İbrahimi Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə ki verdi. İbrahim dünyadan getdi. Peyğəmbərin yeganə oğlu İbrahim adında dünyadan gedir. Dünyadan gedəndə Peyğəmbər İbrahimə xatır ağladı, göz yaşı töydü. İşcarı yoxdur, eybi yoxdur. İnsan evladının ölümündə ağlayar. Çünki onun canının parçasıdır. Onun balasıdır, onun can ciyəridir. Peyğəmbərin balasıdır. Peyğəmbər oğlunun firaqında, dünyadan getməsində ağladı. Ərəblər gördülər ki, Peyğəmbərin balası dünyadan getdi. Haman vaxt eyni zamanda gördülər o tərəfdən günəş tutuldu, gün tutuldu. İşitibsiz, bəzi vaxtlar gün tutulur, bəzi vaxtlar ay tutulur. Belə hiss elədilər, belə fikirlərinə gəldi ki, Peyğəmbərin üçün evladı dünyadan getdi, oğlu dünyadan getdi. Günəş Peyğəmbərin bu müsibətinə xatir tutulubdu. Günəş də Peyğəmbərinlə həmahəng olub və Peyğəmbərin bu müsibətində Peyğəmbərlə bir olub, əzadar olub. Peyğəmbərin əzadar olmasına görə günəş də tutulubdu. Ərəblər belə fikirlədilər. Peyğəmbərə dedilər ki, ya Rasulallah, günəşin tutulmasının səbəbi sənin oğlun İbrahimin dünyadan getməsidir. Əgər mən sən olsaydıq orada deyəcəkdik, bəli, elə belədir, gör mən nə qədər əzəmətli bir insanam ki, gün də məndən həmahəng olur, gün də məndən musibət zədə olur, məndən həmahəng olur. Amma Rasulullah Xatəmun Nəbiyyin Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm buyurdu, nə xeyr, heç belə deyil. O cür ki, siz fikr edirsiniz, belə deyil. Günəş və ay Allahın böyük bir ayələridir. Allahın əlamətidir, Allahın ayəsidir. Allahın əmri ilə gün tutulur, Allahın əmri ilə ay tutulur. Əgər bir zamanı, indi və ya başqa bir vaxtda gün və ya ay tutuldu, müsəlmana, bizlərə lazımdır ki, gələğin
ayət namazı qılağın. Oydu ki, Peyğəmbər bunların bu sözünü eşidəndə çıxdı, mənbərə tozih verdi ki, bu ayın günün tutulmasının səbəbi belənçi bir iş deyil. Heç rəbti yoxdur mənim evladımın dünyadan getməsinə. İndi ki, gün tutulub, söhbətini çıxışını edəndən sonra yendi yerə buyurdu ki, hamımıza lazımdır ayət namazı qılağın. Liza ayət namazını qıldı. Eşidiripsiz ki, neçə dənə vacib namaz var, yevmiyyə namazları vacibdir, başqa bir namazlar və o cümlədən ayət namazı idi. Ki, Peyğəmbər ayət namazı qıldı və onlara da öyrətdi ki, belənçi bir vaxtlarda ayət namazını qılmalıyıq. Hər halda İslam Peyğəmbəri gəldi, xurafatla mübarizə elədi, bütpərəstliklə mübarizə elədi. Həm be'sətdən qabaq, həm Peyğəmbərçiliyə çatmamışdan qabaq, cavanlıq devranında xurafatlarla mübarizə elədi, bütpərəstliklə mübarizə elədi və həm be'sətə çatandan sonra və həm Peyğəmbərçiliyə çatandan sonra Ərəblər o zaman çoxlu bir xurafatlara mütəqid edilər, imanları var idi. Bir neçə dənə nümunə onların xurafatlarından sizin xidmətinizə ərz edeyim. O cümlə xurafatlardan birisi ibarət idi bundan. Məkkə məntəqəsində, Hicaz məntəqəsində bilirsiniz ki, quruluq bir məntəqədir. Su yoxdur, ot yoxdur, ağac yoxdur, göyərənti yoxdur və yağış da çox az yağır. Yağışın gəlməsinə görə bunlar nə edirdilər? Bunlar gedirdilər çöldən, dağdan, daşdan, o bərk ağaçlardan, yanarlı bir ağaçlardan bir neçə dənə tapırdılar, bir neçə butaq ağac tapırdılar, gətirirdilər bu ağaçları, bu böyük heyvanların, inəklərin quyruğuna bağlırdılar. Bir neçə dənə quru ağac ki, ot vursan tez yanacaqdır, özü də həlovlanacaq. Bunu bağlırdılar bir dənə bir inəyin, bir heyvanın quyruğunun dalına. Bu heyvanı aparırdılar dağın başına. Dağın başından bu heyvanı qovalayırdılar. Heyvan qaçıb qovalayanda bu ağaca da ot verirdilər. Ot yanır, həlovlanır. Heyvan bu otu görəndə qaçır. Nərət təpir, havar təpir. Bu heyvan havar təpir, nərə təpir. Deyirlər, bu heyvanın nərə təpbəsi əlaməti o bulutların xarıllamasıdır, gürülləməsidir. Necə yağış yağanda bulut gələndə hava gürülləyər, bu heyvanın inəyinin börülləməsini və səsləməsini bənzədirdilər o bulutun səsinə və yağış yağanda rəd-u bərq çalar. Bu otların da yanmasını bənzədirdilər o rəd-u bərqə, o ıldırıma. Deyirdilər, pəs bu ot bənzir o ıldırıma ki, ıldırım çalxır və heyvan da nərə təpir, havar təpir, bölünlüyür, yəni hava xarıllayır. Pəs bu zəminə və müqəddiməyə yağışın yağmasıdır. Xurafatlarından birisi buydu. Bir ayrı xurafat ibarətdir bundan. Əgər bir dişi heyvan su içməsəydi, onun su içməməsinin səbəbini bu iş bilərdilər, deyərdilər ki, o erkək heyvanın buynuzunun üstündə şeytan vardı. Çünki şeytan onun buynuzunun üstündə əyləşib, bu dişi heyvan o şeytanı görür, su içmir. Ne edirdilər? Tuturdular o erkək heyvanın başını, gözünü hey döyürdülər, ağacla vururdular, o heyvanı əziyyət edirdilər ki, bəlkə o şeytan onun buynuzunun üstündən gedə, ta bu dişi bir heyvan, maddə heyvan neyniyəm? Su içəm. Ya ayrı bir xurafatlarından birisi buydu. Əgər bir böyük şəxsiyyət, bir insani dünyadan gelirdi, fot eləyirdi, ölürdü, onun qəbrinin kənarında gətirirdilər bir dənə
böyük bir qəbir qazırdılar, bir çuxur amadə edirdilər, hazırlayırdılar. O çuxurun içində bir dənə dəvəni həbs edirdilər, saxlayırdılar ta tədricən o dəvə orada dünyadan gedirdi. Nəyə görə? O dəvəni oraya salırdılar. Buna xatir ki, əgər sabahlarım qiyamət günü bu kişi istədi öz qəbrindən qalxa bir ayrı qismətə yerə hərəkət eləyə, onun bir vəsiləsi ola, onun bir heyvanı ola ki, ondan istifadə eləyə bilə, ona minə bilə, vəsiləsiz qalmaya. Bu da böyük bir xurafat idi. Çoxlu bir xurafatlar vardı. İnşallah Allah deyən olsa gələn cələsələrdə o xurafatlardan sizin xidmətinizə artıq sayarıq. Mən burada sözümü başa çatdırıram. Allah'tan sizi hürmetli eşidənlərə və görənlərə can sağlığı və uzun ömür arzulayıram. Allah hamımızın aqibətini xətmi bi xeyr